Losun bir çox faydaları vardır. Zihni qüvvətləndirir, qavramanı artırır. Ən əsası isə tərkibində omega 3 maddəsi olduğu üçün ürək damarlarının daralıb tıxanmasının qarşısına alır. Ürək ritmini yaxşılaşdırır. Damarlarda daha az laxtalanma olan qan tipinin yaranmasına və yaxşı xolesterol nisbətinin pis xolesterol nisbətinə görə artmasına kömək edir. Aparılan araşdırmalar zamanı belə müəyyən olunub ki, sadəcə 60 qram qoz cinsi həyatın keyfiyyətinə öz müsbət təsirini göstərir. Xüsusilə qeyd etmək lazımdır ki, müasir dövrdə hər 3 nəfərdən birinin cinsi həyatı problemli olur. Sözü gedən məhsulun insanların cinsi həyatına necə təsir göstərəcəyini öyrənmək üçün müşahidələr keçirilib. Müşahidə zamanı ekspertləri qozun müntəzəm şəkildə qəbulu nəticəsində həmin şəxsə göstərəcəyi təsir maraqlandırıb. Məlumdur ki, kişilərdə impotensiyanın əsas səbəbləri spirtli içkidən istifadə, siqaret çəkmək, kifayət qədər fiziki işlə məşğul olmamaq, stres və qeyri-düzgün qidalanmadır. Araşdırmalardan sonra belə məlum olub ki, öz qida rasionuna qoz əlavə edən, sağlam həyat tərzi və sağlam şəkildə qidalanan insanlar digərləri ilə müqayisədə daha aktiv, güclü və özgüvənlidirlər. Əbəs yerə deyil ki, qozu alimlər təbii viagra adlandırırlar.